Salam dostlar, necəsiz? Bugün necə gündəlik 500 minə qədər PP coin qazana bilərik, onun videosunu çəkirəm sizlərə. Ümid edirəm ki, səsim əla gəlir. Və bu Binance Azərbaycanda rəsmi fəaliyyətə başlayandan sonra Binance-ın Telegram qrupunda olan bir etkinlikdir. Belə deyim də, gündəlik 500 minə qədər PP coin qazanma şansıdır. Düzdür, bundan əvvəl də gündəlik 10 dollar, 15 dollar və s. və axır kimi qazanclar əldə edə bilərsiniz. Bunu kimlər üçün çəkirəm? Bunu ki, hansı ki yeni başlayan dostlarımız var və kripto sahəsinə maraqları var. Gündəlik belə zamanlarını yatıraraq müəyyən qədər USDT və yaxud da ki, hansısa bir coin'i qazanıb, həmin coin'i USDT ekvivalentinə döndərib yatırım eləyə və ya nağdlaşdıra bilərlər. Bu arada ola bilər işıqlandırma ilə bağlı nəsə problemlər var. Ümid edirəm gələcək videolarda bunu düzəldəcəm. Ancaq bu kimi məlumatları sizlərlə bölüşmək istəyirəm. Gəlin sizə ilk öncə öz ekranımı bölüşüm. Yavaş-yavaş. Tak şutu. Ekranımı bölüşdüm sizlərlə. Deməli, burada Telegramda gördüyünüz kimi Telegramda deməli Binance Azərbaycanın rəsmi elanlar qrupudur və chat qrupu da var, söhbət qrupu. Ora nəsə bir çətinliyiniz falan olarsa əgər girib yaza bilərsiniz. Bu isə sırf elanlar qrupudur ki, nə elanlar olur, onların hamısını burada paylaşırlar. Və burada bizim deməli biraz yuxarı qalxırıq. Burada gördüyünüz kimi Azərbaycan Dil Kampaniyası ikinci turu var. Bunun birinci turu var idi. Sizə dediyim kimi müəyyən tapşırıqlar eləyirdim. Trade tapşırığı, futures tapşırığı, dostunu gətir və hərəsinin müəyyən dərəcədə dollar ekvivalentində USDT olaraq sizə müəyyən hədiyyələr, prizlər verirdi. O tapşırığı yerinə yetirdiyinizə görə və artıq birinci tur qutarıb, bu isə ikinci turdur. Həmin ikinci turda isə bizdən deməli 5 dənə tapşırıq verib. Depozit tapşırığı, spot trading, futures, konvertasiya tapşırığı və dostunu çağır tapşırığı. Burada siz hamısını da eləyə bilərsiniz. Ancaq mən sırf depozit tapşırığını sizə göstərəcəm. O biriləri niyə göstərməyəcəm? Gəlin onu da sizə indi deyəcəm hamısını. Gördüyünüz kimi bu artıq 30 günlük bir perioddur və 3-cü günü tamamlanır. Burada Simora klik eləyəndə, aşağı düşəndə, burada sizdə ola bilər ki, qoşulmamısınız buna, join campaign olacaq. Hansı dildə istifadə edirsinizsə fərqi yoxdur. Yəni, bütün dillərdə knopkaların yerləri eynidir və yazılar da demək olar ki, eynidir. Burada aşağı düşəndə bizdən gördüyünüz kimi depozit tapşırığı istəyir. Ümumilikdə 50 dollar və ya daha çox depozit eləyəndə 100.000 PP qazanırıq. Trade tapşırığıdır. 50 dollar və daha çox spot trade eləyəndə. Bunu niyə mən ancaq depozit tapşırığını eləyəcəm? Çünki, məsələn, trade tapşırığı eləyəndə 50 dollarlıq bir tapşırıqdır, tutaq ki, oradan müəyyən bir komissiyalar sizdən tuta bilər və verilən 100.000 PP sizin komissiyanızdan daha az məbləğ ola bilər. Buna görə mən trade tapşırığını, yəni ki, istəsəniz edərsiniz, amma yəni ola bilər ki, komissiya məbləği verilən 100.000 PP-dən daha çox tutsun. Burada futures tapşırığı var, gördüyünüz kimi. Burada da 200 dollar və daha çox futuresdə tapşırıq eləyəndə yenə sizə 100.000 PP verir. Amma bunu da yəni sizə etməməyinizi söyləyirəm. Çünki ola bilər ki, futures tapşırığı eləyərsiniz və bu futures tapşırığının komissiyası olur. Həmin komissiya, yenə deyirəm, 100.000 PP-dən daha çox ola bilər və sonuçda siz xeyir götürməyə bilərsiniz. Məsələn, dostunu dəvət et var burada. Dostunuz əgər Binance-da yoxdursa, dostunuzu dəvət edib yenə də 100.000 PP qazana bilərsiniz və beləncə. Bu videoya baxırsınızsa və əgər ki, sizin Binance hesabınız yoxdursa, Binance-a necə qeydiyyat eləmək lazımdır? Nəinki Binance-a, yəni ki, bir çox birjalara, hansı birjalar ki, həqiqətən özüm istifadə edirəm və belə deyim də, normal birjalardır. Həmin birjalarda necə qeydiyyat eləmək olar? Binance-dır və yaxud digəridir. Onlar da sizə video halında çəkib kanala yükləyəcəm. Əgər sizə maraqlıdırsa, onlara da keçid edib baxa bilərsiniz. Dediyim kimi, bugün ancaq trade tapşırığını eləyəcəm.
Və bunun kimi tapşırıqlar olduqca, hansılar ki, yenə deyirəm, yeni başlayan dostlarımız və bu işə marağı olan insanlar, kimlər ki, yenidirlər, beləsinə sadəcə zamanınızı yatıraraq müəyyən USDT-lər və müəyyən kripto qazana biləcəyiniz tapşırıqlar olanda mütləq ki, sizlərlə bölüşəcəm. Depozit tapşırığını eləmək üçün ilk öncə burada deməli yazıb ki, ümumilikdə $50 və ya daha çox depozit eləmək lazımdır. Mən burada hazır saxlamışam dashboard hissəsini USDT olaraq depozit eləyəcəm mən. USDT olaraq depozit eləyəcəm. Burada depozit bölməsinə klik eləyirik və depozit kripto hissəsini seçirik. Ola bilər ki, siz telefondan eləyirsiniz bunu. Yəni telefonda da funksiyalar demək olar ki, eynidir. Sadəcə ola bilər ki, müəyyən yerləri fərqli ola bilər. İndi USDT eləyəcəm. USDT-ni mən Gate birjasından atacağam və Gate birjasında plazma ilə göndərəndə 0% fee verir və burada da diqqət edin ki, siz hansı şeylə atırsınız. Deməli, plazmanı seçirik və burada göndərəcəyimiz adresi seçirik. Adresi kopyalayandan sonra mən keçirəm Gate birjasına. Burada deməli yapışdırıram həmin kontrakt adresi və $55 63 sent göndərirəm Binance hesabıma. Withdraw edirik. Biraz zaman ala bilər bu. Yenidən withdraw edirik. Confirm. Burada məndən kodumu istəyir. Və mənə SMS kodu gəlir. SMS kodu gəldi. Həmin SMS kodu daxil edəndən sonra bir də mən Google AutoCounter istifadə edirəm. Həmin kodu ora qeyd edəndən sonra artıq ekranda da, kompüterin ekranda gördüyünüz kimi bizim göndərişimiz uğurlu oldu. Buradan çıxırıq və gəlirik bu hissəyə. İndi biraz gözləyək, təxmini 1 dəqiqə falan, yəni bir neçə dəqiqə ərzində bizim depozitimiz ekranımızda, Binance ekranımızda görünəcək. Səhifəni yeniləyirəm. Səhifəni yenilədim. Bir dəfə də yeniləyim. Və gördüyünüz kimi artıq balansımda mənim $55 84 sent var. İndi yenidən keçirəm həmin kampaniya olan hissəyə və biz həmin bu depozit tapşırığını yerinə yetirdik. Burada da bir dənə yenilənmə veririk təzədən. Və görürük ki, depozit tapşırığımız uğurlu oldu. Claim edirik. Və artıq bizim depozit tapşırığımız uğurlu oldu. 100.000 PP rewards hissəsinə düşdü. Burada isə rewards bölməsi var. Həmin bu rewards hissəsinə baxanda həmin burada bizə olan 100.000 PP verildi. Və aşağıda da qeyd olunur ki, 48 saat ərzində siz bunu buradan claim edib birbaşa spot cüzdana göndərə bilərsiniz. Artıq hissəsini sata bilərsiniz və yaxud holding eləyib qiymət müəyyən yüksələndə həmin periodda sata bilərsiniz. Ümumi olaraq bu videomuz bu qədər. Yenə deyirəm, siz burada trade tapşırığını da edə bilərsiniz. Tək səfərdə $50 üzəri futures tapşırığı, konversiya. Ancaq yəni bunları etməməyiniz daha yaxşı olar. Çünki məsələn futuresdə $200 bir pozisiya açanda komissiyası 100.000 PP ekvivalentindən daha çox gələ bilər və bu bir növsi xeyirdə yox, yəni ziyana sala bilər. Bu video bu qədər oldu. Nə sualınız olarsa, nə təklifiniz olarsa bildirin, kommentlərdə yazın, şərhlərinizi bölüşün. Əgər ki, hansısa bir mövzuda video çəkməyimi istəyirsinizsə, onu da deyə bilərsiniz. Özünüzdən müğayət olun.